Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugünə olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Lilo magistral yolunda böyük bir qəza baş vermişdir. 6 avtomobil bir-biri ilə toqquşmuşdur. Şahidlərin dediyinə görə, Hyundai markalı avtomobil yüksək sürətlə hərəkət etmiş və Toyota markalı avtomobillə toqquşmuşdur. Daha sonra onlara 4 avtomobil də çırpılmışdır. Qəzada həlak olanlar yoxdur. Yaralananlar xəstəxanaya, avtomobillər isə dayanacağa aparılmışdır. Qəzada 4 insan zərər çəkmişdir. Onların ikisi Azərbaycan vətəndaşıdır. Onlar yas mərasiminə gəlmişlər. Hal-hazırda onları xəstəxanada əməliyyat etmişlər. Onların vəziyyəti orta ağır olaraq qalır. O dəli kimi gəlirdi. Mən Rustavidən, o isə qarşı tərəfdən gəlirdi. O birinci başqa maşını, sonra məni vurdu. Məndən sonra o biri maşınlar tərəfə keçdi. Bu ağ maşın günahkardır. Almaniyada Rustavli gənc qətlə yetirilmişdir. Məlum olmuşdur ki, ölümündən öncə bir hadisə baş vermişdir. Gəncin ölümündə günahlandırılan şəxs də Rustavlidir. Ölüm hadisəsi Manqay şəhərində baş verib. Gənc avtomobildə bıçaqlanıb. Faktı Xarici İşlər Nazirliyi də təsdiqləyib. Meydin ekspertizası bugün aparılacaq. Berlində artıq cinayət işi açılmışdır. Bu fakt haqda biz də yeni məlumatlandırılmışıq. Yas mərasimi üçün biz gəncin anasının yanına çıxmışdıq. Onun Almaniyada olduğunu heç biz də bilmirdik. Çünki ailəsi buradadır. Ölümünün səbəbini heç anası da bilmir. Hadisə Rustavi şəhər 32 saylı uşaq bağçasında baş verib. Birinci və ikinci mərtəbələr arasında boşluq olduğu üçün uşaq ora düşmüşdü. Bağça müdürünün dediyinə görə uşaq ciddi zərər çəkməyib. O artıq bağçaya gəlir. Bizə məlum oldu ki, təmir işləri ilə əlaqədar işçilər köhnə pəncərələri yeniləri ilə əvəz etmişlər. Amma pəncərədəki dəmir barmaqlıqları yerlərinə bərkitməmişlər. Məlumat var ki, işçilər onları satıblar. Ona görə də onları yerlərinə bərkitmək mümkünsüz olub. Biz Uşaq Bağçaları Birliyinə müraciət etdik. Bizə bildirdilər ki, bu məsələ yaxın vaxtlarda öz həllini tapacaq. Bu fakt bir neçə gün öncə baş verib. Uşaq anasının yanında ayağı sürüşüb yıxılıb. Əsası odur ki, uşaq özünü yaxşı hiss edir. Bizim pəncərələrdə dəmir barmaqlıqlar olub, amma işçilər onları yerlərinə bərkitməyiblər. Hər şeyin də səbəbi elə bu olub. Bir nömrəli uşaq bağçasında yoluxucu xəstəlik, su çiçəyi qeydə alınıb. Buna görə də valideynlər uşaqlarını bağçaya istəklərinə görə gətirə bilərlər. Bağça müdürü Leyla Qorqadzinin dediyinə görə, dezinfeksiya işləri artıq aparılıb. Bu haqda biz Bağçaları İdarə İttifaqına məlumat vermişik. Bu epidemiya deyil, Eka Xuçişvilinin dediyinə görə cəmi 2 fakt qeydə alınmışdır. İravanda üzgüçlük üzrə turnirdə Rustav idmançısı Mariam Zakarışvili 3 yer tutmuşdu. Biri qızıl, 2 gümüş medala sahib olmuşdu. Turnir 2005-2007-ci illərdə anadan olmuş idmançılar arasında keçirilmişdi. Çempionatda 200 idmançı yarışırdı. Mən çox xoşbəxtəm ki, 3 medala yiyələndim. Onlardan biri qızıl, ikisi isə gümüşdür. Gələcəkdə də yaxşı nəticələr əldə etmək üçün çox çalışacağım. Yeni gündə görüşmək ümidi ilə salamat qalın.